Rənglərin insan psixologiyasına təsiri danılmazdır. Rənglərlə bağlı insanlar müxtəlif fikirdə olsalar da, nəfəs alma, qan dövranı, nəbz, əzələ fəaliyyəti rənglərə görə dəyişir. Rənglər insanı fəallaşdıra, sakitləşdirir, heyecanlandıra, üşüdə və ya istidə, ona narahatlıq və ya rahatlıq gətirə bilər. Rənglərlə ən yaxın olan və bu rənglərdə danışan şəxslər isə sözsüz ki, rəssamlardır. Rəssamların yaratdıqları əsərlər yalnız özləri üçün deyil, bütün bəşəriyyət üçündür və bu əsərlər sərhəd tanımır. Naxçıvan torpağı dahilər, sənətkarlar yurdudur. Bu, əvvəl də belə idi, indi də belədir. Bu torpaq, milli rəssamlıq sənətimizin çox görkəmli nümayəndəsi olan Bəhruz Kəngərlinin yurdudur. Milli təsviri sənətdə realist ədəzgah boyakarlığının təşəkkülü, portret və mənzərə janrlarının formalaşması onun adı ilə bağlıdır. Bu dəfəki buraxılışımızda yolumuzu gənc bir rəssamın emalxanasından saldıq. Onun çoxsaylı əsərləri bizi rənglər dünyasının sirli aləminə apardı. Yağlı boya ilə çəkilmiş tablolar, qrafiklər, natürmortlar və portretlər rəssamın ideallar aləminin rəngarəngliyinə xəbər verir. Biz emalxanaya daxil olmadan öncə rəssamın giriş qapısına astığı müxtəlif əsərlərin parlaqlığı və rənglərin əlvanlığı bizdə xoş təəssüratlar yaradır. Burada insan lap özünü təbiətin qoynundakı kimi hiss edir. Onun əl işləri bizi valeh etdi. Yaradıcılığında həqiqətən də hər mövzuda qiymətli rəsimlər tapmaq mümkündür. Daim yaradıcılıq axtarışında olan gənc rəssam Həbib Allahverdiyevi daha da yaxından tanımaq üçün onunla həm söhbət olduq. Mən Allahverdiyev Həbib, Şahbuz rayonunun Külüs kəndində doğulmuşam. Elə məhz Şahbuz rayonunun Külüs kəndi bir çox adlı sanlı rəssamların belə deyək vətənidir. Məsələn, Azərbaycanın əməkdar rəssamlarından Telman Abdinovdur, Həbib Allahverdiyevadır, rəs dünyasını dəyişmiş rəssamlardan Rəsul Xəlilovdur. Həqiqətən də yəni, bu sənətkarlar məhz orada doğuldu, boya başa çatdı və sənətləri ilə belə deyək ad san qazandılar və məhz bu görkəmli sənətkarlar elə Azərbaycanın müxtəlif güşələrində öz sərgiləri ilə də tanındılar. Futuriskamızı Azərbaycanda tanıtdılar. Elə məhz mən də yəni, həmin kənddə doğulduğuma görə bəlkə də o məkanın, o yerin təbiətindən irəli gəlirdi ki, bir çox sənətkarlar yetirdi. Şahbuz rayonunun Külüs kəndi təbii ki, öz dağlıq reliefi ilə bilsək, ilin bütün fəslində öz gözəlliyi ilə fərqlənir. Və mən də kiçik yaşlarımdan olarkən bu sənətə bilsək, başladım. Yəni, qabiliyyət olduğuna görə də bəlkə də o təbiətin o gözəllikləri məni bir növ özünə çəkdi. Müxtəlif rəsimlər çəkməyə. Və xatirimdədir ki, ikinci sinifdə olarkən belə kiçicik ölçülü kağızda balaca rəsimlər çəkirdim. Mənzərələr, belə ev rəsimləri, yaxud budaqda müxtəlif alma rəsimləri vardı ki, rəngli karandaşlarla onları işləyirdim və təbii ki, hər bir rəsm əvəzkarın, hər bir sənətkarın yetişməsində, inkişaf etməsində hansısa bir müəllim olur ki, onun istiqamət verəni olur ki, o artıq müxtəlif bir pillələr keçir. Və təbii ki, bizdə də yəni, ailədə də yenə rəssam olduğuna görə, yəni bacım əməkdə rəssam Həbib Allahverdiyevə bu sənətdə mənə bir istiqamət verdi. Mən orta məktəbdə oxuyanda artıq o Naxçıvan Dövlət Universitetinin magistratura pilləsində oxuyurdu, təhsil alırdı. Və o artıq bu sənətin sirlərini mənimsəmişdi və mənə bir istiqamət verirdi, nələri çəkmək lazımdır, yox təhsil almaq üçün hansı, məsələn, etaplardan keçmək lazımdır. Və təbii ki, bunu onun sayəsində bir növü rəssamın sirlərini bir mərhələyə qədər öyrəndim. Orta məktəblərdə müxtəlif sərgilər olurdu, tədbirlər olurdu, rayonun özündə müxtəlif yubileylərə aid sərgilər olurdu, daim orada iştirak edib. Yəni, artıq bilsək, şagirdlər arasında da fərqləndiyimə görə, təbii ki, bu sənəti davam etdirəcəyimə görə də yenə də Naxçıvan Dövlət Universitetinin sənətlərimi verdim və qəbul olduqdan sonra artıq orada
Eləcə bu sənətin sirlərini daha da mənimsəməyə başladım. Azərbaycan görkəmli rəssamlarından olan xalq rəssamı Hüseyin Qulyev Əliyev mənim məlumum olub. Bu sənətini eləcə öyrəndikcə, içərisində doğru getdikcə bu sənətin daha dərin olduğunu bir daha anlamış olduq. Həqiqətən də yəni rəssamlıq sənəti eləcə həm sənətkarda da fizik istedad tələb edir. Ki o dünyaya qatıldınsa, bilsək, o rəssamlıq sənətinin içərisində doğru getdikcə onun nə qədər dərin olduğunu görürsən, nə qədər bilsək, müxtəlif texnikalarda işlənilmiş bir bilsək, sənət əsərləri görürsən və təbii ki, o abı havada yetişirsən. Və təbii ki, o abı hava səni bir növü bilsək, yoğurur. Bilirsək, universitetdə də yenə də sərgilərdə, müsabiqələrdə iştirak etdik. Mənim universitetdə oxuduğum illərdə ilk sərgim 4-cü kursda keçirildi. Və o bilirsək, səviyyədə, bir, yəni tələbə səviyyəsində olan bir əsərlərim idi, təbii ki. Və universiteti qutardıqdan sonra da mən yenə də təhsilimi davam etdirmək üçün Təsvir İncəsənət Fakültəsi üzrə yenidə magistratura bölməsində qəbul oldum və bu ərəfədə də yenidə sərgilərimiz oldu, yenidə müsabiqələrdə iştirak etdik. Bu ərəfədə təbii ki, festivallarda da iştirak edirdik öz qrup yoldaşlarımızla birlikdə. Həm müxtəlif ölkəmizdə keçirilən festivallarda, həm də beynəlxalq festivallarda. Və təbii ki, bildiyimiz kimi müxtəlif ölkəmizdə 4-cü dəfə idi ki, artıq Naxçıvan Bəşəriyyətin Beşiyi adlı 4 dəfə rəsm festivalları keçirildi və bu 4 dəfədə də biz iştirak etdik. Yəni maraqlı rəsmlərimizdə. Sonra beynəlxalq sərgilərimiz oldu, festivallarımız oldu. Orada da yenidə iştirak etdik. Onu da qeyd edeyim ki, mən 2011-ci ildə mən Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyinin üzvü seçildim. 2014-cü ildə isə Azərbaycan Rəssamlar İttifaqının üzvü qəbul oldum və bu üzvülük də ona imkan verirdi ki, biz beynəlxalq sərgilərdə iştirak edirik. Azərbaycanda Vəcihə Səmədova adına keçirilən sərgilərdə iştirakımızı bir növü irəlilədirdi, təsdiqləyirdi. Bu da yəni rəssamın belisi inkişafına bir təkan vermiş olur. Məsələn, qeyd edim ki, biz ilk dəfə İstanbulda, birinci İstanbul Beynəlxalq Rəsm Festivalında oldu, yəni ilk dəfə orada festivalda iştirak elədik. Yenidə müxtəlif ölkəmizi təmsil elədik. Bizim adət-ənənələrimizi, sonra musiqi alətlərimizi belə maraqlı bir kompozisiyalar işlədik. Sonrakı növbəti illərdə isə yenidə festivallar oldu. Yəni bu Fethiye'də belə reallaşdı. Sualtı rəsm festivalları çox qəribə səslənsə də həqiqətən də bu bir reallıq idi. Yəni sualtı rəsm festivalları 2 dəfə keçirildi Fethiye'də və orada da yenidə müxtəlif ölkəmizdən bir çox rəssamlar məsələn iştirak etdi. Əməkdar rəssam İlvi Həmzəyev idi, Həbib Allahverdiyev idi, Murad Nurlu idi ki, biz bunlarla qatılmışdıq həmin o festivallara və həqiqətən də maraqlı rəsmlər ortaya çıxdı.
Onun sənət əsərlərində rəssamın xəyal dünyası, qəlbinin istəyini rənglərin dili ilə bürüzə verməsi özünü göstərir. Tablolar insanı gələcəyə xoş ümidlərə səsləməklə yanaşı, həm də nostalji hisslər oyadır. Onun əsərlərində həyatın obyektiv dərkini, real mənzərəsini görmək mümkündür. Mənim yaradıcılığımda ən çox mənzərə janrı daha çox üstünlük təşkil edir. Yəni bugün rəsimlərin ümumi yapısına baxsam, daha çox mənzərə janrı üstünlük təşkil edir. Bu da Muxtar Rıskamızın təbiəti ilə bağlı bir təsvirlərdir. Yəni digər kopyalanmış, kimisə çəkilmiş əsərlərindən bilsək kopyalar deyil. Yəni düzdür, kopyalar var. Amma azlıq təşkil edir. Ən çox yəni real etüdlərdən çəkdiyimiz rəsimlərdir. Təbii ki, portretlər də var. Düzdür, portretlər bu aralar bir sifariş xarakteri olduğuna görə daha çox yəni yaradıcılıq baxımından elədiyim portret yoxdur. Amma yenə də natürmort janrında işləyirəm. Natürmort janrı da həqiqətən də məndə bilsək yaxşı alınır. Ümumiyyətlə bilsək rəssam hər bir şeydən ilham ala bilər. Yəni bu istər təbiət gözəlliyi olsun, yaxud məsələn portret işləyirsə hər hansı bir insanın bir zahiri görkəmi olsun. Məsələn, adətən məsələn, rəssamlar daha çox təbiət qoynunda təsvir nəsə bir rəsim çəkməyə xoşlayırlar. Nəyə görə? O da məsələn, təbiətdə gördüyü real bir şeyi gördüyü kimi kətan üzərinə köçürür. Biz də etüdlərdə çox oluruq. Yəni, yaz, payız aylarında rəssamlarla birlikdə həmişə etüdlər edirik. Yəni, çalışırıq ki, məsələn, təbiətdə çıxıb hər hansı bir gözəlliyi görüb bura köçürük. Yəni biri var, rəssam otura emalatxanasında hər hansı bir əsər yarada. Yəni o biraz daha çox cəlb edici görünmür. Yəni rəngləri biraz özündən vura bilər, yaxud harasa baxıb vura bilər. Məsələn, bu o qədər canlı çıxa bilməz. Amma təbiətdə hər hansı bir əsər işlədikdə təbii ki, yəni gördüyü rəngləri olduğu kimi çatana vuracaq. Təbii ki, o da maraqlı olur. Məndə də etüdlər çoxdur. Belə desək, çalışırıq ki, yəni də qarşıda planlar var ki, yəni etüdləri çox edək. Çünki etüd bir növü rəssamı inkişaf elətdirir. Musiqi həqiqətən də yəni rəssamlıq sənətinin bir parçasıdır. Yəni mən musiqisiz bu gün həyatı təsəvvür edə bilmirəm. Çünki ən çox da rəsm çəkərkən. Yəni musiqi bəzən insanı, belə rəssamı, sənətkarı rəsm işlərkən sakitləşdirir. Yaxud daxilindəki olumlu hiss həyəcanı əsərə köçürməkdə bəlkə də musiqinin bir köməyi olur. Ona görə də mən də istər təbiətdə olsun, istər emalatxanada olsun, daima yəni musiqi ilə işləməyi sevirəm. Bu da həzin musiqiləri olur. O həzin musiqilər biləcək, yəni
Bəlkə də rəssamın təbiəti ilə irəli gəlir. Yəni sakit bir təbiəti bir insan olduqda biraz həzin musiqilərə daha çox yer verən olur. Ona görə də belə sakit bir musiqi altında bir rəsm çəkmiş məncə maraqlıdır. Hər bir rəssam bir rəsm çəkərkən bəlkə də hər hansı bir texnikamı icad eləyir. Məsələn, bir tablonu çəkəndə, məsələn, yağlı boyalı hər hansı bir tablonu çəkirsənsə, orada bəlkə də bir texnikamı deyim, yaxud rəng qatlarından istifadəmi edim, orada bir nəsə bir kəşf edir. Yəni, Mendeleyev cədvəlindəki necə ki, hər hansı bir elementi kəşf edirsən, yəni rəssamlıq sənətdə də belədir. Orada kəşf ediləcəsi çox element var. Buna görə də rəssam hər yeni bir tablo yaratdıqda nələrsə kəşf edir. Məsələn, bu istər rəngdə olsun, istər texnikada olsun, yaxud üslub cəhətdən olsun. Üslubunu rəssam sonradan bu işləyə dəyişdirə də bilir, müxtəlif texnikaları da əl atır. Yəni, bugün rəssamlıq sənətinin bədii təsvir vasitələrindən biri də rənglərdir. Yəni, rənglər bugün həyatımızda daha çox rolu var. Onu, məsələn, qeyd edə bilərəm ki, şəxsən mən yəni, bir rəngə üstünlük vermirəm. Rənglərin hamısı mənim üçün yəni, eynidir. Yəni, sırf bir rəngə daha çox yer vermirəm, amma çalışıram ki, yəni, ən çox soyuq tipli rənglərdən istifadə edirəm. Yəni, bu da yəqin ki, təbiətimdən irəli gəlir. Amma rənglər də çoxdur. Yəni, bir rəngin milyonlarla çaları var. Və o çalarlardan, belə deyək, çalışırıq ki, istifadə edək. Yəni, əsərdə bişmiş və çiğ rənglər var. Və təbii ki, bişmiş rənglərdən istifadə etdikdə əsər daha da gözəl çıxır. Həbib Allahverdiyev rəssam olsa da, qum sənəti animasiyası üslubunda da işləyir. O, Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzində həvəskarlara bu maraqlı incə sənətin sirlərini öyrədir. Müsahibimlə bu sənətin çətinliyindən danışdıq. O deyir ki, belə rəsimlər bir neçə dəqiqə ərzində nümayiş olunduğu üçün bəzən izləyicilər əsərə dəyər verməyi bacarmırlar. Qum rəsmində istənilən əsərin hazırlanması üçün müəyyən süjet xəttinin qurulması vacibdir. Bu süjet xəttinin qurulması isə hətta aylarla da zaman ala bilər. Amma bəzən istədiyimiz dəyəri görə bilmirik. Çünki döyüş kənardan asan görünsə də, özün iştirakçı olanda bilirsən ki, əslində heç də asan deyilmiş bu sənət. Rəssam elədir ki, digər sahələrə də əl atmalıdır. Bu istər keramika olsun, yaxud istər heykəl tıraşlığı olsun. Yəni, hər bir sahədə rəssam öz fırçasını sınasa, onun üçün böyük bir xoşbəxtlikdir. Çünki o digər sahələrlə əl atmaq, o da təkmilləşdirir rəssamı. Mənim isə marağımı əvvəldən qum sənəti cəlb edirdi və bu sənətdə də özümüzü sınamağa çalışdıq. Və Naxçıvan Muxtar Respublikası Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzində bu dərnək yaraldıqdan sonra mən də orada dərnək rəhbəri kimi fəaliyyətə başladım. Və qum sənət də həqiqətən də şov xarakteri olduğuna görə, qalıcı olmadığına da görə də bəlkə də maraqlı olur. Çünki silinir təsvirlər, digəri çəkilir. Və həqiqətən də dəniz qumundan istifadə olunmuş bir qumdur, işıqlandırılmış masadır. Yəni, texnologiyası budur. Yəni, qum sənəti musiqi altında işləndiyinə görə daha maraqlıdır. Yəni, musiqi sədaları ilə əlin hərəkəti, yəni bircə vəhdə təşkil edir. Bu da təbii ki, maraqlıdır. Yəni, kompozisiyaların tez-tez dəyişilməsi də bir növü qıraqdan tamaşaçıya zövq verir. Yəni, musiqi sədaları ilə təsvirlərin tez-tez dəyişilməsi. Məsələn, təbiət təsvirləri işlənirsə, silinir, digər bir təbiət təsvirləri işlənir. Yaxud kompozisiyalar işlənirsə, tez-tez dəyişilir. Həm də qum sənətində biləcək çəkilən təsvirlər nəqledici xarakteri daşır. Yəni ki, hər hansı bir vətənpərvərlik mövzusunda bir kompozisiya işləyirsənsə, bu da nəqledici, yəni bir-birin ardınca. Bu da yəni qum sənətinin əsas xüsusiyyətlərindən biridir. Yəni hadisə çəkilən təsvirlərin bir-birini əvəz etməsi. Yəni çəkilib silinir, sonra digəri çəkilir. Yəni bu da yəni qum sənətinin əsas xüsusiyyətlərindən biridir və mənə elə gəlir ki, qum sənəti də belə desək, rəssamın
fikir və hisslərini, duyğularını bu təsvir vasitəsi ilə göstərməsi də məncə əsl maraqlıdır. Naxçıvan Muxtar Respublikası Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzində təşkil olmuş qum sərinləti həftədə 2 dəfə təşkil olunur və burada da tələb şagirdlər, balaca filanlarımız asudə vaxtlarını səmərli keçirməsi ilə əlaqədar olaraq burada gəlirlər, müxtəlif mövzulu təsvirlər işləyirlər. Təbii ki, qum sənəti yaradılandan bugünə qədər bir proqram təşkil olunub ki, bu proqram əsasında biz dərsləri keçirik. Məsələn, proqramımızda ən çox rəssam sənətə başlayanda nə ilə başlayır? Natürmort janrı ilə. Biz natürmort janrından başlayaraq artıq portretə qədər bu mərhələ ərzində bir təsvirlər işlədik. Digər təsvirlərimiz də olur. Məsələn, kompozisiyalı, plakat stilli bayramlara yaxud müxtəlif tarixi günlərə həsr olunmuş günlərdə biz maraqlı plakat tipli qum üzərində təsvirlər işləyirik. Gənc rəssam həm də biliklərini tələbələri ilə bölüşən, tələbələrinin sevilməsi olan bir müəllimdir. Tələbələrinə bildiklərini öyrətməyə daim səy göstərən Həbib Allahverdiyev onların hər bir uğuruna, çəkdiyi əziyyətin hədər getmədiyinə sevinir. Tələbə-müəllim münasibətlərinin düzgün qoyuluşuna nail olan rəssam onlara qarşı tələbkar və qayğışış olmaqla öz peşəsinin ötəsindən bacarıqla gəlir. O, tələbələrdə özünə inamı formalaşdırmaqla gənc rəssamların özünü təsdiqinə də hər tərəfli imkan yaradır. Mən eyni zamanda pedagoji fəaliyyətlə də məşğulam. Naxçıvan Müəllimlər İnstitutunun təsirinci sənət kafedrasında bir müəllim kimi fəaliyyətlə başlamışam. Burada da yəni tələbələrlə işləmək həqiqətən də maraqlıdır. Yəni tez-tez tələbələrlə birlikdə yəni etüdlərdə, ekskursiyalarda da oluruq və çalışırıq ki, həqiqətən də bu sənətin sirlərini indiyə kimi nə qədər ki öyrənmişik, onları biz tələbələrə aşılayaq. Həqiqətən də artıq bir neçə dəfə, yəni bir qrup buraxıb artıq Naxçıvan Müəllimlər İnstitutu, yəni təsirinci sənət ixtisası və həqiqətən də onların içərisindən artıq öz sözünü deyən bir rəssamlar çıxıbdır. Buna görə də, yəni orada da rəngkarlıqdır, rəsimdir, kompozisiyadır, dekorativ tətbiqi sənətdir, yəni bu sahələr üzrə fənlər tədris olunur. Eyni zamanda sərgilərimiz olur institutda, istər vətənpərvərlik mövzusunda, İstər müxtəlif tarixi günlərdə, bayramlara həsr olunmuş günlərdə biz həmişə tələbələrin işləri ilə sərgilərdə iştirak edirik. Eyni zamanda Naxçıvan Rəssamlar Birliyində keçirilən sərgi və müsabiqələrdə həmişə tələbələrimiz iştirak edir. Yəni bunlar da vacib şərtlərdən biridir. Çünki müxtəlif respublikamızda fəaliyyət göstərən Naxçıvan Rəssamlar Birliyi bir növü hər bir rəssamın yetişməyində, hər bir rəsm həvəskarının yetişməyində əsas rol oynayır. Çünki orada da çoxlu rəsimlər, müsabiqələr keçirilir.
Həlif Məllim İnstitutu işlədiyi müddətdə tələbə gənclərə qayğı ilə yanaşmış, onların dərslərini daha canlı, daha maraqlı keçməsini səy göstərmişdir. Onu da qeyd edək ki, Həbib müəllimin dərsləri həmişə maraqlı keçir. Muxtar Respublikanın təbiət mənzərələri, qrafika janrında çəkilən əsərlər, ayrı-ayrı yerlərdə, muzeylərdə, tarixi yerlərdə aparılan müşahidələr, ekskursiyalar zamanı Həbib müəllim tələbələrin bir növ hami tərbiyyatçısı, köməkçisi olmuşdur. Onu da qeyd etmək lazımdır ki, Həbib müəllimin yaratdığı əsərlərin özü də böyük dünya görüşü məhsuludur. Bu əsərlərdə biz Azərbaycan xalqının milli adət-ənənələrini, milli geyimlərimizi, qrafika janrlarını görürük. Onu da qeyd edim ki, Həbib müəllim gənc olmasına baxmayaraq, Naxçıvanın rəssamlıq mühitində tanınmış rəssamlardan biridir. Belə ki, istər fərdi sərgilərin keçirilməsində, institut daxili keçirilən bütün tədbirlərdə fəal iştirak edir. Onu da qeyd etmək lazımdır ki, Zəfər ilində keçirilən bütün sərgilərdə Həbib müəllimin öz şəxsi işləri də nümayiş etdirilmişdir. Ümumiyyətlə, teatr rəssamlığı sahəsində də fırçamı sınamışam bir neçə dəfə. Naxçıvan Dövlət Uşaq Teatrında bir neçə dəfə tamaşaları tərtibat vermişəm rəssam kimi. Bu, Balaca Şahzadə olub, sonra Mavi Işıq olub. Novruz bayramına həsr olunmuş bir tamaşa olub. Adam badam isi gəlir bu adda belə bir tamaşa olub. Sonra yeni illə bağlı Şaxta və Saxta Babalar adı altında bir neçə dəfə tamaşalarımız olub ki, onlara səhnə tərtibatı vermişəm. Quruluşçu rejissor, əməkdar artist Nurbəniz Niftaliyevanın rejissorluğu ilə bir neçə dəfə tamaşalara tərtibat vermişəm. Həqiqətən də teatr rəssamlığı da maraqlı sahədir. Naxçıvanda tanınmış teatr rəssamları vardı həqiqətən də. Bu dünyasını dəyişmiş rəssamlardan olan Əbülfəz Axundov idi ki, həqiqətən də öz sənəti ilə teatr rəssamlığı sahəsində çalışan rəssamlarımızdan oldu. Sonra yenə də Səyyad Bayramov, yenə də teatr rəssamı kimi tanındı. Singul Əliyev də yenə də teatr rəssamı kimi tanındı. Yəni teatr rəssamlığı da bir dərin sənətdir. Onun da özünə uyğun bir dərinlikləri var o, bilsək. Teatr rəssamlığı elədir ki, işıqlarla, qurulan dekorasiyalarla falan, yəni alınmış bir tərtibat da sonda yəni, baxılır. Yəni, bu da tamaşaçının özünə cəlb eləməlidir. Buna görə də bizim teatr uşaq teatrı olduğuna görə biraz bilsək, uşaqların zövqünə oxşayan tipli bir tamaşaları qururuq. O istər tərtibatlı olsun, istər arxa fondakı rənglər olsun, yəni təsvirdəki rənglər olsun. Məsələn, bu günlərdə işlədiyimiz Mavi Işıq tamaşası da həqiqətən də yəni, uşaq dünyasına aid olan bir səhnələrdir. Meşə səhnəsidir, sonra digər personajların geyimləridir ki, bunları da çalışırıq ki, o uşaq zövqünə uyğun bir iştiriklərdən istifadə edək. Bu da mənə elə gəlir ki, sonda tamaşaçıların bilsək marağını cəlb edir. Yəni, işlədikcə təbii ki, onun planları da olur. Yəni planlar yəni həyata keçdikdə artır. Yəni bu gün planım ən çox yəni, arzu etdiyim plan sərgi keçirməkdir, fərdi sərgi. Çünki fərdi sərgim universitetdə oxuduğum vaxtla tələbə ikən olub, ondan bu tərəfə artıq sərgim olmaq istəyirəm. Yəni qarşıda əsas planım sərgidir, çünki ona hazırlaşıram. Əsərlər çoxalır, təbii ki, çoxaldıqca məsuliyyət də artır. Çünki mən elə hesab edirəm ki, rəssam hər dəfə yəni sərgi keçirməklə məncə yəni maraqsız olar. Yəni rəssam ən çox mən bu gün sərgiyə hazırlaşıramsa bir məsuliyyət hiss edirəm ki, əsərimi məsələn hansısa bir rəssamlar görəcək, qiymət verəcək. Buna görə də sərgiyə tam hazır olduqdan sonra sərgi keçirməlisən. Məsələn bu gün artıq sərgiyə hazırlaşıram. Ümid varam ki, reallaşacaq və tamaşaçılar da qiymət verəcəklər. Müasir Azərbaycan təsvirçi sənətinə nəzər saldıqda Naxçıvan rəssamlarının adını xüsusi qeyd etmək mümkündür. Məhz Naxçıvanda yaşayıb yaradan rəssamlar sırasında gənclərimizin xüsusi yeri vardı. Və bu da İndiki dövrümüzdə gənclərə göstərilən diqqətin qayğının, onlara açılan geniş imkanların bir
təcəssümüdür ki, bizim təsmici sənət sayəsində gənclərimiz artıq öz yaradıcılıqları ilə, öz əsərləri ilə öz sözlərini demişdilər və öz yaratdıqları əsərlər ilə Azərbaycan təsmici sənətinə öz demək töhfələrini vermişdilər və bu yöndə də öz fəaliyyətlərini davam etdirirlər. Həbib Allahverdiyev haqqında çox söz demək olar. Çünki Həbib Allahverdiyevin fəaliyyəti çox şaxəlidir. Həbib Allahverdiyev həm rəngkarlıq sahəsində, həm qrafika sahəsində, həm teatr dekorasiya sənətində, həm pedagoji sahədə, həm də elm sahəsində artıq demək müəyyən addımlar atıb Həbibin uşaqlıq dövrü, gənclik dövrü mənim gözümün önündədir və bu baxımdan da onun haqqında fikirlər demək həm çətindir, həm də asandır. Həbib çox, yəni bir bacı olaraq yox, bir kənardan baxan bir insan kimi onu deyə bilərəm ki, çox gözəl insandır. Həbib çox təmkinli, sakit bir insandır, çox qayğıkeşdir, çox diqqətçildir. Həm də demək olar ki, mən onun elə uşaqlıq yaşlarında bir müəllimi rolunu oynayırdım sanki. İndi uşaqlıq illərinə gedəndə mən bunları yadıma salıram. İndi o şəkillərə baxanda da görmək olur, o cizgiləri də görmək olur. Sonra etüdlara bir gedirik. Bunun özü də xüsusi bir mənəvi zövqdür. Sonra xarici səfərlərimiz bir yerdə olub. Ondan səfərə çıxmaq həqiqətən böyük bir istirahətdir, böyük bir niçbinlikdir, böyük bir hissdir. Biz Türkiyədə demək, səfərlərdə olmuşuq və ilk su altında rəsm çəkən ilk rəssamlar sırasında da elə bir yerdə imza atmışıq. Onun portret seriyasına nəzər saldıqda Azərbaycan klassiklərinin, öz müasirlərinin, tarixi şəxsiyyətlərin portretlərini demək, nümunə göstərmək olar. Mənzərə janrında çəkdiyi əsərlərdə isə daha çox Naxçıvan mövzusu üstünlük təşkil edir. O, Naxçıvanın həm tarixi yerlərini, həm etüdlərində, həm demək, tematik bir tablo şəkilində canlandırmışdı. Eyni zamanda onun Naxçıvan müasir şəhər görünüşləri, kənd mənzərələri, tarixi abidələri və s. bu səfkidə olan mənzərələri demək olar ki, həm qrafika şəkilində, həm də rəngkarlıq formada öz əksini tapmışdı. Bundan əlavə o həm də yaxşı təşkilatçıdır. O baxımdan ki, Naxçıvan Müəllimlər İnstitutunda təsmici sənət müəllimliyi ixtisasının tələbələri ilə mütəmadi olaraq etüdlər təşkil edir və bu etüdlarda demək müəyyən praktik bacarıqları o tələbələrə aşılaya bilir. Muxtar Respublikamızda gənclərə göstərilən xüsusi qayğı onları gələcəyə daha da ruhlandırır. İndi dünyada yaranan bütün sahələr üzrə dahilərin yaradıcılığını izləmək, bu yaradıcılıqla yaxından tanış olmaq, digər sənətkarların və modern sənətinin inkişafını tam olaraq izləmə imkanına malikik. Qeyd edək ki, bu şərait çox ölkədə mümkün deyil.